Vətən müharibəsi qəhrəmanlarından biri də Əli Məmmədzadədir. O, 2002-ci il fevralın 15-i Bərdə şəhərinin Mirzəbəyli kəndində doğulub. 2020-ci il iyunun 23-də həqiqi hərbi xidmətə yollanıb. Xüsusi təyinatlı dəstədə xidmət edib. Müharibənin ilk günündən hünər meydanında göstərdiyi qəhrəmanlıqları döyüş yoldaşlarının hafizəsində dərin iz buraxıb. Murov, Füzuli, Hadrut, Qubadlı istiqamətinə gedən döyüşlərdə iştirak edib. Son nəfəsinə kimi vuruşan Əli noyabrın 20-si Şuşa istiqamətində gedən döyüşlərdə şəhadət zirvəsini ucalıb. Əli həmişə bu günü gözləyirdi və hər zaman dilində tək şüar olub. Öncə vətən. İndi ailəsi və yaxınları qürurla söyləyir ki, Əli nəinki ailəmizdə, zəfər tarixində də qəhrəman kimi ad qoyub getdi. Bu əskəriyə getmişdi, oradan da döyüşə getdim. Ona söylemiş, bütün bölgələrdə oldu. Füzuli'də, Hadrut'də, Cəbrail'də, hamısında mənlə danışırdı. Ağrıncı dəfə Şuşaya gedəndə dedi, ama 20 gün uzaq gedirəm, danışa bilməyəcək. Sonra zəng elədilər ki, yaralanıbdır. Ondan sonra işte Şuşada şəhid olub. Şuşa döyüşlərində şəhid olub. Əli bizim fəxrimizdir, biz Əli ilə fəxr edirik. Əli bütün Azərbaycan xalqının yaxşı yaşaması, azadlığı üçün, torpaqlarımızın azadlığı üçün şəhid olubdu. Allah Əliyə rəhmət eləsin, məkanı cənnət olsun, qəbri nurla dolsun. Allah Əlinin valideynlərinə, nənələrinə, babalarına səbir versin. Peşman olmasınlar. Onlar bilsinlər ki, evlatları bu vətənlə, bu millət uğrunda şəhid olurlar. Bütün şəhidlər Allahdan rəhmət edir, yerləri cənnət olsun. Mən qazilərimizi Allahdan can sağlığı deyirəm ki, inşallah tezinə sağlığına qovuşunlar. Allah rəhmət eləsin. İndi bütün Azərbaycan Əli kimi qəhrəmanları ilə qürur duyur. Çünki bu qəhrəmanlar yeni tarix yazdı. Bu tarix və bu tarixin qəhrəmanları nəsillər boyu oxunacaq və yaşadılacaq. Bu qəhrəmanlar indi ana dedikləri vətənin qoynunda uyuyur.